İlahi, bu əllər ki, sənin dərgahına qaldırmışıq, ilk əvvəl duamız İmam Zaman əleyhissalamın zuhurun təcil elə. Allah bağışlamaq bizi bu dünyadan aparma. Bu məclisimizi sonuncu məclis qərar vermə. İlahi, bu məclisin feyzindən dünyasını dəyişmiş qardaşlarımız, bacılarımızın ruhuna əta elə. Allah Əhl-i Beytdən bizləri, Qur'andan, Hüseyndən bizləri ayrı salma. Nəslimizdə Əhl-i Beyt düşməni qərar vermə. İlahi, yaşlılarımızı Həbib-i Məzahirlə məşhur elə. Cavanlarımızı Əli Əkbərlə məşhur elə. Qız övladlarımızı xanım Rüqəyya ilə məşhur elə. Xanımları xanım Zeynəblə məşhur elə. Oğul övladlarımızı Əli Əsğərlə məşhur elə. İlahi, sənə and verirəm İzzət və Cəlaluva, qəlbimizdə olan duaları və Haqqı Fatimə bizlərdən qəbul elə. Xəstələrimiz, məxsusən nəzərdə olan xəstələrimizə tezdən şifayı acil nayət elə. O kəslər ki, mənə xəbər göndəriblər, dua istəyiblər, Allahım, onların hacətlərini onlardan qəbul elə. İlahi və Rəbbim, burada zəhmət çəkənlər var, hər növ zəhmət çəkən qardaşlarım var. İlahi, onları Həzrət Zəhra ilə məşhur elə. İlahi, onları Həzrət Zəhradan ayrı salma. İlahi, övladı olmayanlara övlad nəsib elə. Subaylarımıza gözəl ailə nəsib elə. Ailə müşkül olanların müşküllərini tezdən həll elə. Borcu olanların borclarını verməkdə onlara yardımcı ol. Evsiz qardaşlarımıza ev nəsib elə. İşsiz qardaşlarımıza iş nəsib elə. İlahi, pərdə arxasında zəhmət çəkənlər, nə zəhmətləri varsa onlardan ali dərəcədə qəbul elə. Şəhidlərimizi Kərbəla şəhidlərinə məşhur elə. Onların yaxınları, ailələri, övladları, qəlblərinə hüzur və aramlıq nazil elə inşallah. Peyğəmbər və Əhl-i Beytinə salacaq. Allah.